Murat. Değil mi? Uşak elden düşün. Dayan. Murat. Ay Murat. Eşi. Hamı sen orada koçağlığından danışır. Sen de burada yuxu pişirirsen. Ne koçağlı? Gördün Səyda. Sana deyirdim de, hiç onun özünde haberi yok diye yiğidliyi gösterip. Almanlarla müharibə zamanı komandiri xilas eləyənə qəhrəman adı verirdilər. Bu hələ soruşur bizdən nə qoçaqlıq. Yenə sataşırsan? Sənə sataşanın gözünü çıxarıram, olanı deyirəm də. Sən əsil kişisən. Kişi olmasaydın, əskər paltarı giyinməzdin. Özvi odun alovun içinə atmazdın. Başına papaq qoyub, bıx saxlayan, amma torpaqlarımızın əldən gedən vaxtı gizlənməyə dərmə deşiyi axtaran kişilərin hamısından qeyrətlisən. Heyf bizi azıqa gətirməyə göndərmişdilər. Komandiri xilas eləməyə evi görməmişəm. Səyid bacın səni bir tərifləyirdi. Az qala paxıllığım tuturdu. O da hələ adam tərifləyən deyil ha. Onun üçün dərdən qabıqdan çıxıram. Tərifləmir ki, tərifləmir. Qoçaqlıq göstər, səni də tərifləyim. Komandir dayı məni evə göndərməyəcək. Komandirin bütün əsgərlər sənin kimi olsaydı, düşməni çoxdan qovub çıxartmışdıq burdan. Səni verən Allaha qurban olum. Səyidə, dava qutarandan sonra Muradı da toyumuza çağırarıq, yaxşı? Niyə dinmirsən? Yoxsa çağırmaq istəmirsən? De ki, dava qutarsın Cəfər.